Oktyabrın 4-də keçirilən aksiya ilə bağlı təqsirləndirilən 13 nəfərdən 12-si ittihamı qəbul edərək prosesual razılaşma bağlayıb. Onlara 1 il həbs və 3 il şərti cəza verilib. Razılaşmadan imtina edən Manuçar Mikeladze isə 5 il azadlıqdan məhrum edilib. Təqsirləndirilən şəxslər strateji obyektin ələ keçirilməsinə cəhd və qrup zorakılığında iştirakda itham olunurlar. Hadisələrlə bağlı ümumilikdə 64 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Onlardan 35 ilə prosesual razılaşma əldə olunub. Daxili İşlər Nazirliyinin əməkdaşları xüsusilə külli miqdarda narkotik vasitələrin qanunsuz əldə edilməsi, saxlanılması və satışına kömək etmək ithamı ilə Ukrayna Respublikasının 2 vətəndaşını saxlayıblar. Hüquq mühafizə orqanları Zugdididə təqsirləndirilən şəxslərin üzərində və müvəqqəti yaşadıkları mənzildə aparılan axtarış zamanı satış üçün hazırlanmış 625 bükümdə qablaşdırılmış xüsusilə külli miqdarda metadon narkotik vasitəsi aşkar edərək maddi sübut kimi götürüblər. Cinayətə görə 20 il və ya ömürlük azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Dövlət 4 yaşadək uşaqlar üçün 2 tərəfli koxlear implantı maliyyələşdirəcək. Bu məsələ ilə bağlı Səhiyyə Naziri mütəxəssislərlə görüş keçirib, erkən yaşda eşitmənin bərpasının vacibliyi vurğulanıb. Proqram çərçivəsində bütün yaş qrupları üçün bir tərəfli koxlear implantının maliyyələşdirilməsi də davam edəcək. Bundan əlavə implantdan sonraki reabilitasiya və terapiya xidmətləri də dövlət tərəfindən qarşılanacaq. Koxlear implant ağır eşitmə problemi olan insanların səsləri qəbul etməsinə kömək edən elektron cihazdır. ABŞ-ın dövlət katibi Marco Rubio bildirib ki, müttəfiqlərin fikirləri ABŞ-ın qəbul edəcəyi bütün qərarlarda nəzərə alınacaq. Onun sözlərinə görə İranla aparılan danışıqlarda müəyyən irəliləyiş əldə olunub, lakin hələ çox iş görülməlidir. Rubio həmçinin qeyd edib ki, İranın dəstəklədiyi qruplar məsələsi ABŞ və onun müttəfiqləri arasında aparılacaq müzakirələrdə vacib mövzulardan biri olacaq. O 3 günlük regional səfəri çərçivəsində Birləşmiş Ərəb Əmirliklərindən sonra Küveyt və Bəhreynə də səfər edəcək. ABŞ Senatı İranla bağlı Donald Trumpın hərbi səlahiyyətlərini məhdudlaşdıran qanun layihəsini qəbul edib. Qətnaməni 50 senator dəstəkləyib, 48 senator isə əleyhinə səs verib. Layihəni demokratlarla yanaşı bəzi respublikaçılar da dəstəkləyiblər. Sənəd bu ayın əvvəlində ABŞ Nümayəndələr Palatası tərəfindən də təsdiqlənib. Qətnamə prezidentin imzasına göndərilməyəcək. Donald Trump qərarı tənqid edərək bildirib ki, Senatın addımı İrana ABŞ-ın onun hərəkətləri ilə razılaşmadığı mesajını göndərib. Ukrayna prezidenti Vladimir Zelenski bəyan edib ki, Ukraynanın hərbi əməliyyatları və Rusiyaya göstərilən təzyiq bu ölkədə ictimai rəyə təsir edir. Onun sözlərinə görə Rusiyada artıq çox sayda insan müharibədən narazılığını açıq şəkildə ifadə edir. Zelenski həmçinin Polşanın Qdansk şəhərində keçiriləcək Ukraynanın bərpası konfransından danışıb və Ukrayna ilə Polşa arasında münasibətlərdə konstruktiv yanaşmanın qorunmasının vacibliyini vurğulayıb. Rusiya Ukrayna ilə danışıqlara hazırdır, lakin bu proses 2022-ci ildə İstanbulda əldə olunmuş razılaşmalar əsasında aparılmalıdır. Bu barədə Rusiya prezidenti Vladimir Putin hökumət üzvləri ilə görüşdə bildirib. Onun sözlərinə görə Ukrayna mümkün danışıqlarda özünü güclü mövqedə göstərməyə çalışır, lakin döyüş meydanındakı vəziyyət fərqlidir. Putin qeyd edib ki, Kiyev qoşunlarını Donetsk, Lugansk, Xerson və Zaporojye bölgələrindən çıxarmalı, həmçinin NATO-ya üzvlük planlarından imtina etməlidir. Gürcüstan ikinci dəfə 20 yaşadək rəqbiçilər arasında dünya çempionatına ev sahibliyi edir. Turnir 27 iyun 18 iyul tarixləri arasında keçiriləcək. Çempionatda 16 ölkə iştirak edəcək. Oyunlar isə Tbilisi və Kutaisidə baş tutacaq. Gürcüstanın idman naziri Şalva Gogoladze 20 yaşadək rəqbiçilərdən ibarət milli komanda ilə görüşərək onlara dünya çempionatında uğurlu çıxış arzulayıb. Donald Trumpın sözlərinə görə ABŞ və İran arasında münasibətlər yaxşı istiqamətdə inkişaf edir və tərəflər ədalətli razılaşma üzərində çalışırlar. Trump bildirib ki, razılaşdırılmış əsas şərtlərdən biri İranın nüvə proqramının dayandırılmasıdır. Pensilvaniyada çıxışı zamanı ABŞ prezidenti qeyd edib ki, son razılaşmalar nəticəsində Hörmüz boğazı vasitəsilə neft daşımalarının həcmi artıb.